Externality-dan başı xarici təsirlər kimi başa düşülür. Xarici təsirlər müsbət və mənfi xarakterli olur. Həmçinin xarici təsirlər istehsalat və istehlak prosesinin nəticəsi kimi meydana gəlir. Buna görə də xarici təsirləri 4 cür qruplaşdıra bilərik. İstehsalatın müsbət təsiri, istehsalatın mənfi təsiri, istehlakın müsbət təsiri, istehlakın mənfi təsiri. Xarici təsirlər istehsalat və istehlak prosesinə müəyyən təsir göstərsə də, bu təsirlər mal və xidmətlərin qiymətində öz əksini tapmır. Bunun nəticəsində sosial xərc və özəl xərc arasında və ya sosial fayda və özəl fayda arasında fərq yaranır ki, bu da öz növbəsində xarici fayda və xarici xərc adlanır. Bu fikri qrafik təsvirlərdə daha yaxşı anlamaq olar. Lakin indi müxtəlif xarici təsir nümunələrinə nəzər salaq. İstehsalatın müsbət təsiri. Məsələn, parkların salınması, yeni hava limanının inşası, elmi araşdırılmaların aparılması, infrastrukturun inkişaf etdirilməsi ətraf mühitə, cəmiyyətə müsbət təsir göstərir. İstehsalatın mənfi təsiri. Buna misal olaraq, kağız istehsalına zavodu götürə bilərik. Bu zavod kağız istehsalı zamanı suyu, havanı çirkləndirir, ağacları kəsir və beləliklə mənfi təsir göstərmiş olur. İstehlakın müsbət təsiri. Məsələn, təhsil almaq. Bizim təhsil almağımızın özümüz üçün faydası olmaqla yanaşı, həmçinin cəmiyyət üçün də faydası var. Məsələn, biri təhsil alır, özünü inkişaf etdirir və cəmiyyətə yararlı bir iqtisadçı, həkim, hüquqşünas və s. olur. İstehlakın müsbət təsirinə digər bir nümunə isə vaksinasiya ola bilər. İstehlakın mənfi təsiri. İstehlakın mənfi təsirinə siqaret çəkməyə misal göstərə bilərik. Fərdin siqaret çəkməyi nəinki onun üçün, həm də ətrafı üçün də ziyan vericidir. Başqa bir nümunə isə maşın sıxlığı ola bilər. İstehsal və istehlak zamanı yaranan bu cür təsirləri tənzimləmək üçün dövlət müdaxiləsi gərəkli olur.